Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bu videomda belə hediyeli yeni il xurcunları hazırlayacağım. Üzerine istəsəz hazır formada keçirilən el işleri yapıştıra bilirsiniz, yaxud da özünüz hazırlaya bilirsiniz. Mən kisələri belə formada almışam, amma istəsəz bu kisələri də özünüz hazırlaya bilərsiniz. Yəni vacib deyil, həsr rəngi olsun. Qırmızı parçadan da çox qəşəng yeni il xurcunları alınır. Mən maralı hazırlayacağım. Keçədən hissələrin kəsib bu formada yapışdırırıq. Onu da deyim ki, istəsəniz keçədən çox rəngli şaxta babalar hazırlaya bilərsiniz. Başqa yeni il dekorları, məsələn, kurabiye adam deyirlər. Ondan da hazırlamaq olar. Kiçik şəkərlər hazırlaya bilərsiniz. Yəni keçədən istənilən yeni il dekorunu hazırlamaq olar. Və kisələrin üzərinə bir ədəd deyil, bir neçəsini də yapışdıra bilərsiniz. Yenə qeyd etdiyim kimi, hissələri də istənilən parçadan hazırlaya bilərsiniz. Rəngi də fərqli ola bilər, forması da və hətta yeni il dekorlu hal-hazırda parçalar var. Üzərində qardənəcikləri, maral xizək şəkilləri, o da çox maraqlı görünür. İnşallah çalışacağım, növbəti videolarımda hazırlayayım. Buynuz üçün mən adi keçədən deyil, belə zərli əmək maşakasından istifadə edəcəm. Qəhvəyi rəngdədir. Amma əlvizdə yoxdursa, elə qəhvəyi keçədən buynuz hazırlaya bilərsiniz. Bu formada kəsib nəinki kisələrin üzərinə, eyni zamanda yeni il dekorlarında da istifadə edə bilərsiniz. Yəni belə hazır keçədən əl işlərini. Əgər özünüz hazırlamaq istəməsəz, satışda bu formada keçədən yeni il dekorları var. Onları da yapışdırmaq olar.
Əlavə olaraq onu da göstərmək istəyirəm ki, zərli əmək masalkasından kəsilən belə fiqurlar da var. Onlardan da yapışdırmaq olar. Hazır özü yapışqanlıdır, onu da deyim. Və belə zərli əmək masalkalarını məktəbli ləvazimatı satılan dükanlardan əldə eləyə bilərsiniz. Eyni zamanda keçəni də. Amma hazır formada dekoru səbət materialı olan dükanlardan əldə eləyə bilərsiniz. Yeni il xurcunlarımız hazırdır. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Sağ olun. Növbəti videolarda görüşənə dək.